Bizim burada 2290 baş hayvanı var. 10 baş aile bahçılarda işleyen. Yani bir yerde işleyen. Bu 97'den 22 ildir elbiki bu uşaqlarımızı mənlə işləyir. Yani elbiki rəhbər mənəm. Bunlar da işçilərdir. Hamısı da özlərinin yani qoyunu var, mal qarası var. İndi bizə də deyirlər ki, bura əkiləcəkdir. Bura əkilən torpaqlar deyil, şoran torpaqlardır. Yani əkilsə səhralaşma baş verir burada. Səhralaşma olanda da biz burada mal qaranı saxlaya bilmirik. Yani qanunsuz əkilir. Qanunsuz. Yani bizim hamımızın özümüzün əlimizdə sənədləri, müqavilələrimiz var. O öz yerində. Qaldı ki, indi əkilmək bura əkilən torpaqlar deyil. Yani bizim təsərrüfat, biz ildə məsəl üçün 2 ton pendir satırıq, bazara çıxarırıq. 15 ton tək biz ət satırıq bazara. Yani indi bu əkiləndə, buralar səhralaşanda biz məcburuq su qiymətinə mal qaranı satmağa, ət gedir bahalaşmağa, pendir gedir bahalaşmağa, yun satırıq hər yeri ton yarım. İndi təsərrüfatdır da, yani dövlətə biz vergi də veririk. Elə indi sabah su günü bunlar əksələr, bura əkilən torpaqdır, yenə deyirəm. Yani məhkəmələrdə deyək biz nə qədər vaxtı. İndi əkilsə, bura səhralaşır, mənim 10 nəfər bunlar hamısı qalır işsiz. Mənim kimi burada 43 ferma var. 43 fermanın hamısının 7-8-10 nəfər işçisi var. 400-dən yuxarı adam var burada. İşsiz, hamısı işsiz qalır. Bu suyu kaynatan da şor çıkır bu suda. Burada biz elemirik onu itlere veririk. Yani yağlı sudur bu. Pendirin suyu da. Yağlı çek. Bak pendiri de çek. Bu suyu kaynatan da şor emele gelir. Bak bak. Bak. Ama diye bak. Bak. Kolxozdan 1275 kvadrat əmlakım var. Çoban evi var, quzu evi var. Məsəl üçün ayrı nə var burada? Elə də o sudur, suyun da pulunu veririk. Vergidir, hər ildə vergini mükəmməl ödəyirik. Altmış il kolxoz, torpağı 60 ildən sonra da 22 il mən əkmişəm xəsillik yeri. 60 il kolxoz əkir. Bax, hələ indi mümbitləşir torpaq. Mən hər il peyində səpirəm, kübrə də verirəm. Kolxoz da məndən çox verir kübrəni. Hələ indi mümbitləşir. Elə bir ki, 15-20 sentiner orada xəsillikdən sonra qalsa, olsa olur, olmasa. Bu mayının 20-sidir, hər tərəf yanıb, özünüz görürsünüz. Qup-quru quruyubdur. Yəni biz uca 3-4 günə uca daha yaylağa çıxırıq. Yəni burada əkmək nə də şey? Əkib əmələ gələn şeydir. Bura suvarılan torpaqlar deyil, burada su yoxdur. Yəni əkin yeri deyil bura. Yəni o deyirəm də, yəni ki bəzi məmurlar bu boyda işləyən qüvvəni elə bir ki dövlətdən qabaq-qabağa salır sabah su günü. Bizə bu dalda bu dağlar var dağlar və yararsız yerdir. Biz orada qısır mal deyirik də biz. Qısır mal sürürük ora. Ora bizim damazlıq maldır, ora əmələ gəlmir. Yararsız. Heç nəyə yararsız yerlərdir onlar. Qayalıqdır, daşlıqdır bütün. Yəni ki orada deyir sizə oradan yer verəcək. Burada 250 il lazım 1 santim torpaq yarmaqdan. Elə kötanlar gəlib əkiblər burada. Elə bitki var 7-8 ildən əməli gəlir. Burada yoğuşan bitkisi var qışda qoyuna. O yoğuşan bitkisi 10 il lazım bitməyə bir dəfə əkəndə. Heç bitmir o. Yəni elə bitkilər burada elə şeylər var. Yəni bilirlər. O biz neçə illərdir burada ekoloji işçilər gəzirlər pastanı. Burada indi mühafizədir. Duza qoymuşuq duz tutur. Qoyun pendiri təmiz. Bu pendiri də birazdan bahalaşacaq, buralar əksə. Bak şey, heç olmayacaq. Pendir də olmayacaqdır. Bıqdı olacaq. Elə bir ki, bu da motallardır bağlanıb. Biz burada ceyran bıraxıblar, ceyran var. Heç olur ceyran kim bıraxıb, kim, onu da sayan yoxdur burada. Burada 20 dənə ceyrandan 90 dənə ceyran olub. Yəni bu dövlət bunu əvvəl bıraxıb. Ceyran. Biz onları, məsəl üçün, canavardan, nə bilim, quduz şeylərdən qoruyuruq. Yəni bizim xəsillik yerlərimiz var.
Qışda, qış pis olanda o ceyranlar burada otlayır. İndi onlar gətirəcəklər, əkəcəklər, dərman, nə bilim, bütün kübrəyindən, bütün ceyranla məhv eləyəcəklər. Gələn dəfəyə heç bir Allahə hazırlana bilmərəm. Heç nə mən bir gün də öyrəm. Hələ öyrəm də təsibatı. Kim onu sən? Yox, sənin suyunda. Su var da, masu gəlir də. Var, əbu inkişaf mənə torpağı necə verir bilərsin? Məsələn, o dövlət döyür. O bəsət, bəsət məhzə torpaq edir. Bəsət də döyülür, məhdud məhzud. Sağ onu dağıda bilərlər, yox ola bilər. Dağ, yox oldu, sonra. Yox olub, dağda getdi. Adın dəyişəklər deyəcək, o verir, get onlar istəyir. Şəhələnin bunu verə bilər. Hüquqi formada, asan məhzud. Get soruş orada, o Avropaqda. Üç əl edəyim, maşallah. Yəni biz, 6-cı məhkəmədir bu. Hər məhkəmədə də səhər tezdən, nə bilim, 11-də olan vaxt var, saat 9-da olan vaxt var üçün. Hər 6-cı dəfə də gəlirik, hər dəfə də işimiz qalır. Yəni 100 kilometrdir, Zaqsaldan bura gəlirik. Vaxtımız gedir, işimiz qalır. Yəni təsərrüfat bir qıraqda. Yəni bir nəticəsi də yoxdur, heç bir dənə nəticəsi yoxdur. Hər dəfə gəlirik, bir dəsi ayın, məsəl üçün, 21-nə, 25-nə. Nə qədər olar belə şeylər? Yəni çox vaxt itirir. Bu bizim, yəni ki, yaxın yer deyil, 100 kilometrdir. Şəki abratla, Şəki abratla. Nə qədər olacaqdır ki bu? Heç bir dənə nəticəsi yoxdur. Bizim prezidentimizin şey çıxıb ki, fərmanı çıxıb ki, 2004-cü ildə qışlaq əkilmək cinayətdir. Yəni buna maddə var. Yəni, o necə prezidenti də bunlar o şeydə, deyək ki, nətərdə sayan mı yoxdur, nətər deyək ki, bunun qanunlarına rəyət edən yoxdur. Məmurlar özlərinə istəyir, onu edirlər. Mən fermirlərə qalanda həmişə qanun var. Mən 2 hektar artıq əkmişdim, mənə 400 manat cərimə yazdılar. İndi bu 7500 hektara nə qədər cərimə düşür, onu da bilmək istəyirdim.